Bugün böyük finaldır ve bugün her şeyi harekete getiren en esas hareket verici güvveden danışacağız. Bu enerjidir ve dahili güçtür. 30. gün böyük final, enerji ve dahili gücün zirvesi. Sizi tebrik ederim. Biz artık marafonumuzun 30. gününe, böyük finala geldik. Ben bu biliklerin hamısını uzun iller apardığım praktikalar sayesinde gelip çıkmışam. Ve bugün size en büyük hakikati diyeceğim. Bu sahada her şeyi sadece bilmek hayatınızda hiç ne değişmeyecek. Hayatınızı değişecek şey bu qaydaları her gün devamlı olarak praktika etmekdir. Siz artık tam mənada silahlanmışsınız. Düşünce axınını necə tənzimləməli olduğunuzu, hədəfə necə fokuslanmağı mükəmməl bilirsiniz. Sizin diqqətiniz sizin həyatınızın pultudur. Hansı düyməni basırsınızsa, ekranda o reallıqda canlanır. İndi isə yerdə qalan ən vacib məqama keçirik. Daxili enerji. Praktika etmək bünövrədir. Bəli, amma hər şeyi işə salan daxili bir yanacaq var. Bu enerjidir. İndidən etibarən siz öz fərqindəliyinizi ən yüksək səviyyəyə qaldırmalısınız. Bu nə deməkdir? Düşüncə axınınızı hər an özünüz seçməlisiniz. Siz öz fikirlərinizi idarə edəndə enerjiniz mənasız şeylərə parçalanmır. Unutmayın, hər bir lazımsız fikir, geçmişin narahatlığı, gələcəyin şübhəsi və qorxusu sizin enerjinizin nəhəng şəkildə etkisidir. Siz durmadan enerji sızması yaşayırsınız. Hər bir insanın bir daxili enerji səviyyəsi var və qanun çox sadədir. Enerjiniz nə qədər yüksəkdirsə, arzularınız bir o qədər sürətlə reallaşır. Sizin enerjiniz 1000% olanda, arzularınız sadəcə bircə barmaq çıtması ilə çin olur. Siz şüuraltına əmri verirsiniz və o, anında maddi dünyada peyda olur. Bax, arzular tam olaraq bu sürətdə gerçəkləşir. Bu səviyyəyə çatmaq üçün isə durmadan öz üzərinizdə və fərqindəliyiniz üzərində işləməlisiniz. Gəlin bunu daha aydın təsəvvür edək. Özünüzü bir qab, sasut kimi düşünün. O qabın içini dolduran su isə sizin enerjinizdir. Siz diqqətinizi bir nöqtəyə nə qədər güclü cəmləyə bilirsinizsə, daxili gücünüz bir o qədər artır və o enerji qabı ağzına qədər dolur. Dolu qabla isə siz reallığı idarə edən bir maqnitə çevrilirsiniz. Gəlin diqqətimizi bir işıq şüası ilə müqayisə edək. Lazer effektini yaddan çıxarmayın. İşıq hissəcikləri bir nöqtəyə o qədər sıx və güclü şəkildə toplanır ki, lazerdə. Hətta dəmri belə deşib keçir, yandırır. Yaxud adi lupanı, böyüdücü şüşəni götürək. Günəş işığını lupanın köməyi ilə bir nöqtəyə fokuslayanda, orada alov rəqs etməyə başlayır və ya yanğın çıxır, elə deyilmi? Bax, bizim düşüncələrimiz də tam olaraq bu prinsiplə işləyir. Biz diqqətimizi, enerjimizi hansısa bir obyektə yönəldir. Oradan cəmləyiriksə, o obyekt böyüməyə, çoxalmağa və maddiləşməyə başlayır. Bugün bu 30 günlük marafon ərzində siz öz diqqət uşağınızı tamamilə gələcək reallığınıza istiqamətləndirdiniz. İçinizdəki kimlər ki, ətrafda nə baş verməsindən asılı olmayaraq, zərrə qədər şübhə etmədən, tərəddüdsüz və daxili danışıqlara uymadan birbaşa öz arzusuna fokuslana bildisə, özünə güvənib irəli getdisə, onlar öz arzularını mütləq və sürətlə reallaşdırırlar. Çünki onların konsentrasiyalarının gücü iti, nöqtəsinə vuran və nəhəng bir enerji ilə dolu idi. Marafonun ilk günündə biz nə arzuladıqsa, yəni ki, ilk gündə biz bünövrəni qoyduq. Bünövrəni qoymaq, yəni arzulanmaq, niyyətlənmək, məqsəd qarşımıza qoymaq. Biz arzuladığımız obraza, seçdiyimiz o gələcək hadisəyə, reallaşdırmaq istədiyimiz hər nədirsə, ona inanılmaz bir daxili iradə, nəhəng bir enerji və sarsılmaz bir diqqət axını verməliyik. Onu o qədər güclü qidalandırmalıyıq ki, reallıq o lazer şüasının qarşısında reallıq
lazer şüasının karşısında eriyip bizim istediğimiz formanı alsın. Sizin içinizdeki olup artık hazırdım. İndi şu anı tam hedefe kilitləmək, yönəltmək, fokuslamaq lazımdır, zamanıdır. Bizim əsas məqsədimiz maddiləşdirməkdir. Biz həyatımızda görmək istədiyimiz o obraza, o arzuya, o hadisəyə və ya nəticəyə nəhəng bir daxili iradə, enerji və diqqət yönəltməliyik. Unutmayın ki, diqqət enerjidir. Diqqətiniz hara yönəlirsə, daxili gücünüz də oraya axmağa başlayır. Məhz buna görə də şübhələrə, qorxulara, təşvişlərə və niyə alınmaya bilər kimi sonsuz fikirlərə parçalanmamaq, enerjini dağıtmamaq son dərəcədə vacibdir. Bir anlıq lazer şüasını təsəvvür edin. İşıq dağınıq olduqda o sadəcə məkanı işıqlandırır, amma heç nəyi dəyişmir. Lakin işıq tək bir nöqtəyə toplandıqda inanılmaz bir güc yaranır. Bizim şuurumuz da tamamilə eyni prinsiplə işləyir. Düşüncələr, emosiyalar, niyyət və diqqət eyni istiqamətə yönəldikdə seçdiyiniz hədəfin reallaşması üçün sarsılmaz bir impuls, bir təkan yaranır. Məhz buna görə də marafon boyunca biz təkrar arzuladığımız gələcəyin obrazına qayıdırıq. Biz xarici şəraitin bizi yolumuzdan yayındırmasına icazə vermədən fokusu hədəfdə saxlamağı öyrəndik. Diqqətiniz nə qədər sabit və dayanıqlıdırsa, seçdiyiniz o yeni reallıqla bağınız bir o qədər güclü olur. Sizin vəzifəniz dünya ilə mübarizə aparmaq və ya hadisələri fiziki güclə, məcburiyyətlə baş verməyə vadar etmək deyil. Sizin yeganə işiniz arzuladığınız o aydın obrazı, arzunu, niyyəti, məqsədi daxilinizdə qoruyub saxlamaqdır. Onu hər gün diqqətinizlə, emosiyalarınızla və sarsılmaz əminliyinizlə bəsləyin. Sanki hər gün eyni nöqtəyə daha bir işıq şüası əlavə edirsiniz. Və elə bir an gələcək ki, kəmiyyət keyfiyyətə çevriləcək. Arzuladığınız reallıq həyatınızda gözlə görünən şəkildə maddiləşməyə, özünü büruzə verməyə başlayacaq. Əsl iradə nədən asılıdır? Dostlar, bəs bu iradə nədən asılıdır? Niyə bəzi insanlar bunu bacarır, digərləri isə yox? İradə sonradan inkişaf etdirilməli olan bir əzələdir. Bir çox elə bilir ki, iradə sadəcə özünü idmana məcbur etmək, səhər idmanına qalxmaq və ya şirniyyatdan imtina etməkdir. Bəli, bu da müəyyən dərəcədə iradədir. Amma bizim danışdığımız iradə bundan qat-qat böyük və nəhəng bir gücdür. Bu, fərqində olmaq iradəsidir və hər şeyin fərqində olmaq iradəsidir. Əgər bugün 30 gün ərzində öz düşüncə axınınızı, daxili fikirlərinizi idarə etməyə çalışmısınızsa bu 30 gün ərzində, yəqin ki, fərqinə varmısınız. Beyni o negativ fikirlərin, qorxuların içindən dartıb çıxarmaq və yenidən pozitivə, inam reyslərinə qaytarmaq üçün necə böyük bir daxili güc və konsentrasiya lazımdır. Məhz buna görə mental, zehni iş, yəni mental zehni iş dünyadakı ən ağır işdir. İnsanların böyük əksəriyyətinin bədbəxt, kasıb və sevgisiz yaşamasının yeganə səbəbi budur. Onlar özlərini düzgün düşünməyə məcbur etmək zəhmətinə qatılmırlar, qatlaşmaq istəmirlər. Beyni öz başına buraxırlar, o da köhnə negativ proqramları fırladır. Həyatın memarı olmaq üçün İradənin iki səviyyəsini də fəth etməliyik. Bu bir medalın iki fərqli tərəfi kimidir. Medalın birinci tərəfi özünü hər an düzgün, arzuladığın gələcəyə uyğun düşünməyə məcbur etməkdir. Diqqəti idarə etməkdir. Bu, medalın birinci tərəfi. Medalın ikinci və ən ali tərəfi isə ümumiyyətlə düşünməyi dayandırmaqdır. Tamamilə susmaqdır. Beyindəki o sonsuz səs-küyü, dialoqu kökündən kəsib atmaq və mütləq bir sükuta, ağılsızlıq, ruslar deyir neum, vəziyyətinə keçməkdir. Siz həm düzgün düşünməyin lazer gücünə, həm də mütləq səssizliyin yaratdığı o böyük boşluğa sahib çıxmalısınız. Marafon boyu öyrəndiyimiz bütün o çətin və dərin praktikalar məhz bu daxili iradənin formalaşdırmağı üçün idi. İndi siz bu gücün sahibisiniz. Marafon bitsə də, bu zehni iradə məşqi hər gün davam etməlidir. Mental iş ən çətin işdir. Amma mükafatı bütöv bir həyatdır.
İradənin qat-qat dərin təzahürü insanın öz diqqətini və daxili vəziyyətini idarə edə bilmək qabiliyyətidir. Təzahür görünməyən bir şeyin görünən, hiss edilən və ya yaşanan bir reallığa çevrilməsi deməkdir. Müasir dildə manifestation. Nəyin haqqında düşünəcəyini, nəyə fokuslanacağını və ya nəyə enerji verəcəyini özünün seçmək bacarığıdır. Əgər nə vaxtsa öz düşüncələrinizi sadəcə kənardan müşahidə etməyə çalışmısınızsa, yəqin ki, bunun necə çətin olduğunu görmüsünüz. Nəzarəti bircə saniyəlik əldən verən kimi ağıl bizi dərhal təşvişlərin, şübhələrin, qorxuların, keçmiş xatirələrin və ya gələcəyin negativ ssenariyalarının içinə sürükləyir. Bax, bunu vaxtında fərq etmək, dayandırmaq və özünü yenidən o sakitlik, inam, əminlik və fərqindəlik vəziyyətinə geri qaytarmaq üçün böyük bir daxili güc tələb olunur. Əsl iradə məhz bu anda üzə çıxır. Mental, yəni zehni iş dünyadakı ən mürəkkəb işlərdən biridir. Çünki onun nəticəsi dərhal gözlə görünmür. Xarici dünyada, fiziki dünyada nəyisə dəyişmək, öz ağlını idarə etməyi öyrənməkdən qat-qat asandır. Siz düşünməyi öyrənməlisiniz. Fərqindəliklə düşünməyi öyrənməlisiniz. Və ya yalnız sizə faydalı olan fikirləri seçməkdir. Faydalı olan fikirləri fikirləşmək lazımdır. Dediyim kimi, medalın ikinci tərəfi fikirləri tamamilə sərbəst buraxmağı və mütləq daxili sükut vəziyyətinə keçməyi bacarmalısınız. Sərbəst buraxmaq, yəni necə? Fikirləri sərbəst buraxmaq nədir? Yəni onun içərisinə girmədən, yəni görürsən ki, fikir gəldi, sən onu kənardan müşahidə edirsən, sən onun içinə getmirsən, girmirsən, yaşamırsan onu. Məhz ağlın sükutunda əsl aydınlıq yaranır. Məhz o mütləq səssizlikdə biz enerjimizi sonsuz və mənasız düşüncələrə xərclənməyi dayandırırıq və reallığı birbaşa hiss etməyə başlayırıq. İnsan bu sükut vəziyyətinə nə qədər tez-tez daxil ola bilirsə, onun daxili gücü, konsentrasiyası və öz niyyətlərini həyata keçirmək qabiliyyəti bir o qədər nəhəng olur. Gəlin yenidən o enerji ilə dolu qabımıza, yəni özümüzə qayıdaq. İşin əsl sirri budur. Bizim enerji qabımız yalnız və yalnız beynimizdə heç bir düşüncə olmadığı anlarda dolmağa başlayır. Təsəvvür edin, küçədə gəzirsiniz. Ağlınızdan durmadan fikirlər uçuşur. Yaxşı, tutaq ki, bu fikirlər pozitivdir, eyb etməz. Amma çox vaxt necə olur? Beynimizdə kimlərləsə mübahisə edirik. Keçmişdə kiməsə verə bilmədiyimiz cavabları xatırlayıb daxili polemika aparırıq. Bax, bu sonsuz daxili dialoq zamanı sizin o qiymətli enerjiniz durmadan xərclənir, ətrafa səpələnir və qabınız boşalır. Siz eyni anda dünyadakı 100 dənə xırda məsələni düşünüb dağınıq vəziyyətdə olanda, sizin hədəfi vurmaq dəqiqliyiniz sıfıra bərabər olur. Çünki enerjiniz 100 yerə parçalanır. Amma sizə nə lazımdır? Sizə lazer olmaq lazımdır. Sizin düşüncəniz sağa sola dağılmamalıdır. Sizin fikriniz sıxılmış, ucları iti, reallığın içinə bir ox kimi batmalıdır. Nüfuz edən və ya onu maddiləşdirən tək bir nöqtəyə çevrilməlidir. Bax, həqiqi yaradıcı güc budur. Bunun üçün də daxilinizdə o nəhəng enerjinin toplanmasını və qabınızın dolmasını istəyirsinizsə, ilk növbədə o mənasız daxili dialoqu, beyninizdəki o səsküyü tamamilə dayandırmalısınız. Sükut yarandığı an enerji öz-özünə dolmağa başlayacaq. İndi isə sizə daxili enerjinizi ağzına qədər doldurmaq üçün çox sayda, amma inanılmaz dərəcədə güclü iki praktiki məşq verəcəm. Birinci məşq gecə relaksasiyasıdır, yatmazdan əvvəl. Bu məşq birbaşa yataqda yatmazdan dərhal əvvəl icra olunur. Diqqətinizi daxil dialoqdan, fikirlərinizdən tamamilə qopardın və bədəninizə yönəldin. Bədəninizdə nələr baş verdiyini hiss etməyə çalışın. Növbə ilə bədəninizin fərqli hissələrinə fokuslanın. Ovuc içinizə, sinənizə, ayaqlarınıza və ya başınıza. Ən effektiv nöqtə bu günəş kasacığıdır. Göbək nahiyəsində saxlayın. Heç nə xəyal etməyin, heç bir vizuallaşdırma qurmayın, məntiqə təhlil etməyin, reaksiyaları və ya analizi tamamilə söndürün.
Sadəcə o daxilən o nöqtəni müşahidə edin, sanki seyr edirsiniz. Bax, bu sakit seyr anında sizin enerji qabınız sürətlə dolmağa başlayacaq. Bu enerji toplamaq üçün mükəmməl bir praktikadır. İkinci praktika, enerji toplamaq üçün hansısa xüsusi düşərgələrə, yəni retritlərə getməyə ehtiyac yoxdur. Tibetə qaçmağa, Tibetə getməyə ehtiyac yoxdur. Tibet sizin daxilinizdədir və ya insanlardan qapanmağa qətiyyən ehtiyac yoxdur. Siz elə bu həyatın, bu şəhərin, bu xaosun, bu sıxlığın tam mərkəzində yaşamalı, eyni zamanda daxili fərqindəliyinizi qorumalı. Yəni hər şeyin fərqində olmağınızı qorumalısınız və beyninizi sakitləşdirməlisiniz. Bunu gündəlik həyatda necə edirik? Necə etməliyik gündəlik həyatda? Biri ilə danışarkən bütün diqqətinizi qarşınızdakı insanın səs tonuna, səsinin vibrasiyalarına kilidləyin. Diqqətinizi yönəldin. Sadəcə onun səsini dinləyin. Fərqinə varacaqsınız ki, diqqətiniz tam olaraq səsdə olanda ətrafdakı digər dünya sanki yox olur, əriyir. Kainat məhz bu prinsiplə işləyir. Biz hər zaman yalnız diqqət yetirdiyimiz şeyi görürük. Yerdə qalan hər şey bizim üçün mövcudluğunu dayandırır. Yolda gəzərkən ən sevdiyim məşq. Diqqətinizi tamamilə öz addımlarınıza yönəldin. Addımlayın və ayağınızın altındakı torpağı, yeri hiss edin. Əzələlərinizin necə işlədiyini daxilən duyun və hər hansı bir daxili dialoqu dərhal kəsin. Əgər ağlınız yoldan çıxırsa, iradənizin gücü ilə özünüzü yenidən konsentrasiyaya, hisslərə, bədənə, ətrafdakı səslərə qaytarın. Əslində siz diqqətinizi istənilən əşya və ya obyekt üzərində itələyə bilərsiniz. Bu bir insanın səsini dinləmək, qalereyadakı tablolara baxmaq, mavi səmanı seyr etmək və ya sevdiyiniz insanın üzünü izləmək ola bilər. Amma ən vacib şərt, baxın, seyr edin, amma analiz etməyin. Çünki analiz və qiymətləndirmə başlayan kimi şüuraltı avtomatik olaraq o köhnə daxili dialoqu və səs-küyü yenidən işə salır. Sadəcə şərhsiz seyr edin və daxili gücünüzün necə zirvəyə ucaldığını hiss edin. Bu dünyada bir müşahidəçi olun. Ətrafı diqqətlə öyrənin. Hər şeyin detallarını seyr edin. Yeni sərhədlər, yeni gözəlliklər axtarın. Bax, bu sakit seyr fəaliyyəti sizin daxili enerjinizi durmadan toplayacaq və artıracaq. Hər gün daxilinizdə daha çox güc, daha çox iradə və qətiyyət hiss etməyə başlayacaqsınız. Sizin diqqətiniz bir lazer kimi iti və konsentrasiyalı olacaq. Və o an gələndə siz o iti, diqqəti reallaşdırmaq istədiyiniz hədəfə yönəldən kimi hər şey sadəcə bircə barmaq çırpması ilə baş verəcək. Marafonumuz bugün başa çatır, amma sizin sehirli yaradıcılığınız davam edir. İndidən sonra enerjinizi qorumaq və arzularınızı sürətləndirmək üçün özünüzə bir rejim qurun. Hər axşam meditasiya X praktikasını edin. Bu sizin son vizuallaşdırma gücünüzü ən üst səviyyədə saxlayacaq. Mükəmməl bir ritualdır. Gün ərzində daim fərqindəlik, yəni asosnalıq məşqlərini tətbiq edin. Addımlarınızı hiss edin, səsləri analiz etmədən dinləyin və daxili qabınızı enerji ilə doldurun. Unutmayın, daxili enerjiniz nə qədər çox olarsa, arzularınız maddi dünyada bir o qədər sürətlə görünməyə başlayacaq. Siz artıq yolu bilirsiniz. Pult sizin əlinizdədir. İşıq saçmağa və öz möhtəşəm reallığınızı yaratmağa davam edin. Mən sizə inanıram. Siz artıq sıravi insan deyilsiniz. Siz öz həyatının pultunu əlində saxlayan yaradıcısınız. Bu 30 gün ərzində siz öz həyatınızın memarı olmağı öyrəndiniz. Pult sizin əlinizdədir. Lazeriniz tam hədəfə köklənib. İndidən sonra sadəcə bu daxili dikliyi qoruyun və möcüzələrin həyatınıza necə axdığını heyranlıqla izləyin. Siz bu 30 gün ərzində sadəcə texnikalar öyrənmədiniz. Siz öz daxili iradə etmə sisteminizi yenidən qurdunuz. İndi siz həm düzgün düşünməyi, lazer gücünə, həm də mütləq səssizliyin yaratdığı o böyük boşluğa sahibsiniz. Bu gücü qoruyun, hər gün praktika edin və həyatınızın necə sehirli bir şəkildə dəyişdiyini izləyin. Marafonumuz bitdi, amma sizin yaradım fəaliyyətiniz indi başlayır. Yolunuz açıq, işığınız parlaq olsun. Hər birinizə uğurlar və möcüzələrlə dolu bir reallıq arzulayın.